Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində köhnə Yevlax avtovağzalına yaxın bir ərazidə, eyni zamanda Əziz Əliyev küçəsində, yəni Əziz Əliyev küçəsi Gülüstan yoludur. Yəni həmin yolla Bakıya getmək mümkündür. Yəni mərkəz yoludur, bunu demək istədim. İndi düzdür, zaldan keçdim, deməli buradan başlayayım. Bura hamamıdır. Gördüyünüz kimi çox deməli keyfiyyətli təmir olunub. Burası razivalkadır. Stili sistemi Ptiminutka eyni zamanda kombidir. Yenə təkrar edirəm. Əziz Əliyev küçəsinin özündə yerləşir. Bu həyət evi çox əla təmir olunub. Bax, yenidən deməli sağda kombini görmək mümkündür. Bu zalın uzunluğu hardasa 8-9 metr olar. Eyni 4 metrdir. 1-2 həm. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı satqa gedən sənəddir. Bura isə deməli mətbəxidir. Mətbəxi 4-ün 4-ədir, təmirlidir. Mənə elə gəlir ki, mətbəx mebeli evdə qalmalıdır. İndi isə otaqlardan birinə keçirəm. Bu otaq hardasa 6-nın 6-yadır. Bax, bu cürdür. Yenə təkrar edirəm, Gəncə şəhərində, Əziz Əliyev küçəsində, yəni Gülüstandan gələn yolun yolda, mərkəzi yolda 5-4 baxda 2 otaq 1 zal olan bax belə bir həyət evi satılır. Qiymətin 125 min manatdır. Qiymətində desin qiymətini dedim, bağışlayın. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən deməli otaqlardan ikinci otağı göstərirəm. Kör otaq yoxdur. Bildiyiniz kimi Əziz Əliyev küçəsindən 2, 5, 14 və 25 nömrəli marşrutlar keçir. Bundan başqa çox yaxınlıqda, yəni əraziyə görə dedim, deməli 10, 28 və 36 nümrəli orta məktəblər yerləşir. Bura isə deməli Navesin alt hissəsidir, badvalı var, 1,5 tonluq subakı var. İndi isə baxacaq, sərfə keçirəm. Bu, burada vəziyyət necədir? Yəni 5 sotdur, ancaq bu 5 sot uzunladır da, eyni harca 9, bəlkə də 10 metr olar. Bax, deməli 1-2, yox 10 metr olar. Bu qarşıda gördüyünüz yarım tikili deməli hamamıdır, məhləsində olan. Bura yenidən navesin alt hissəsidir. Qarşıda deməli bağça yeri var, düzdür. Bağçasında ağaçlar yoxdur. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı satqa gedən sənəddir. Bax belə, yenə təkrar edirəm, Gəncə şəhərində köhnə Yevlax avtovağzalına yaxın, eyni zamanda deməli Əziz Əliyev küçəsinin özündə, yəni mərkəzi küçədə 5 sot torpaqda 2 otaq 1 zal olan həyət evi satılır. Qiyməti 125 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.